Hər halda inaqurasiya olan yerə mən daha yaxınam, ona görə mən başlayıb. Birinci ondan başlamaq lazımdır ki, seçkilər saxta olub. Azərbaycan xalqı bu seçkiləri boykot edib. Azərbaycan xalqı bu seçkilərdə iştirak eləməyib. Və belə rüsvayçı seçkilərə beynəlxalq rəylər kifayət qədər mənfi olub. Bilirsiniz ki, ATƏT-in Demokratik Təhsilatlar və İnsan Hüquqları Bürosu Avropa Şurası ilə birlikdə seçkilərə mənfi qiymət verib. Yəni, bəzən bir rəqəm faiz axtarırlar ki, neçə faiz saxta olub? Burada 100 faiz saxta olub. Çünki həmin rəydə göstərilir ki, Azərbaycan xalqı azad şəkildə öz iradəsini ifadə edə bilməyibdir və həmin rəydə göstərilir ki, ölkədə azad seçki mühiti olmayıbdır, pluralizm olmayıb, rəqiblər arasında çəkişmə prinsipi həyata keçirilməyibdir, namizədlərin hamısı bilavasitə İlham Əliyevin təbliğatı ilə məşğul olubdur, topa bülletinlər atılıb və s. və s. Və bu mənfi rəydən sonra istər 13-cü ildə olsun, istər indi 18-ci ildə olsun, bunlar qaça-qaçla bir tac qoyma mərasimi keçirirlər. Əslində düzün deyim ki, Sevinç xanım, bu Bakıda keçiriləni inaqurasiya adlandırma, bu inaqurasiya kəlməsinə biraz ləkədir. Yəni bunun burada inaqurasiyadan əsər əlamət yoxdur. Burada avtoritar bir rejimin saxta seçkilərdən sonra tac qoyma mərasimi var və bu narahatçılıq, bu qaça-qaç da onunla bağlıdır ki, bunlar ehtiyat edirlər ki, ATƏT-in belə rəyindən sonra beynəlxalq aləmdə bir demokratiyaya az çox sədaqətin saxlamış ölkələrdən hansılarsa seçkilərin nəticələrin tanımamaq kimi bir addımlar ata bilər. Ona görə də tələm-tələsik dünyanı fakt qarşısında qoyurlar. Mən hökmdaram mesajım vermək istəyirlər və ona görə də bu cür bütün beynəlxalq standartlardan aşağı heç bir xarici qonaq dəvət etmədən, nəinki xarici qonaq dəvət etmədən ölkə əhalisi belə məlumatlandırılmadan deməli Milli Məclisdə həmin bu tac qoyma mərasimin keçirdirlər və burada da bilirsiniz ki, İlham Əliyev çox uzun uzadı bir nağıl danışdı və bu ölkənin güya Gülüstana, cənnətə çevrilməsi haqqında bir şeylər dedi. Belə məlum olur ki, cənab İlham Əliyev o debatlara ona görə çıxmırmış ki, bu tac qoyma mərasiminə hazırlaşırmış bu qədər vaxtı. Bilirsiniz, mən Cəmil müəllimin o dediyi ilə 100% razıyam ki, ilk növbədə ki, bu həqiqətən buna inaqurasiya demək olmaz. Bu həqiqətən inaqurasiya bir ləkə gətirmək olardı. Çünki bütün dünyada Amerikanın özünü götürsək, inaqurasiya bu bayramdır. Bugünlər Azərbaycanda bayram abu havası yox idi. Siz özünüz də qeyd elədiniz. Xalq qaldı bir tərəfdə. Bunlar Milli Məclisdə yığışıblar. Bilirsiniz, Milli Məclisdə prezident özü və o Milli Məclisin güya ki seçilmiş deputatları bu bir növ simvolikdir mənim üçün. Həqiqətən düz ediblər, elə parlamentdə yığışıblar. Çünki nə parlamentdə oturanları, nə bunun özünü xalq seçmir. Və onlar da bunu yaxşı bilirlər də. Yəni ki, bu həqiqətən belədir. Güclə, ya pulla bunu yığmaq, yaxşı bir dəfə yığdın, iki dəfə yığdın. Yəni buna bu gülməli çıxır da. Yəni ki, sabahları bu cəmaat axı kor deyil. Cəmaat da bunu görür də. Xaricdən də qonaqlar gəlməlidir. Məsələn, siz deyirsiniz, mən indi Amerikadayım da. Cəmil bəy elə Bakıdan bu baxışı deyir. Mən də Amerikadan deyim. Ən çox Barack Obama'nın olan 2 milyona adam gəldi. 2 milyon Trump'ın inaqurasiyasında o qədər yığa bilmədilər. Hərçənd ki, Trump çalışırdı, 2 milyondan çox adam gəlsin. Yəni ki, təsəvvür edin, bu bayram idi. Azərbaycanda bu yoxdur deyə siz soruşursunuz niyə? Cəmil bəy düz dedi də, saxta seçkidir. Onları seçən olmadı. Onlar bunu yaxşı başa düşürlər və anladılar ki, biabır olacaqlar daha da çox. Çünki ilk gün, məsəl üçün 2003-cü ildə yaxşı
Bu o vaxtı qan töküldü. O vaxtı çox adam yəni ki hələ ki bunu dərk etmirdi də. İlham Əliyev gələndə nələr olacaq? Heydər Əliyevi bilirdilər. O 30 ildir rəhbərlik edirdi də. İndi bilirlər bəlkə bir dənə nəsə baş verdi də. Sonra da gördülər ki, yox heç nə dəyişmir və ona görə bala mən görürəm ki, bunlar artıq nə özlərini aldatmaq istəmirlər, nə də cəmiyyətimizi. Yəni bu inoqurasiyada diqqəti çəkən məqamlardan biri də ondan ibarətdir ki, burada bu inoqurasiya günü nə vətəndaşlar iştirak edirdi. Hətta İlham Əliyevin özünün əvvəlki inoqurasiya mərasimlərindən fərqli olaraq, məsələn, əvvəllər biz Çimas Heydər Əliyev sarayının qarşısında adamların yığışmasını görərdik, onların salamlamasını görərdik. Bu tədbirdə ümumiyyətlə vətəndaşlar iştirak etmirdi, ümumiyyətlə seçicilər iştirak etmirdi. Xarici qonaqlar Cəmil bəyin dediyi kimi xarici qonaqlar da dəvət olunmuşdu. Yəni olmamışdı. Yəni bütün bu tələsiklik və ümumiyyətlə axı seçkilər aprelin 11-də keçirilib. Və Konstitusiya Məhkəməsi isə bu seçkilərin nəticələrini yalnız dünən təsdiqləyib. Yəni belə deyək, təsdiqləməyə bilərdi, elə deyilmi? Yəni hər halda demokratik cəmiyyətdə, yəni bunu da əvvəlcədən söyləmək mümkün deyildi. Konstitusiya Məhkəməsi təsdiqləyəcəkmi, təsdiqləməyəcəkmi? Yəni Konstitusiya Məhkəməsinin səhərisi günü bu cür inoqurasiya mərasimini keçirmək və eyni zamanda bu çox böyük məşqlərin tələb olması, keçirilməsinin tələb edir. Yəni bütün burada biz daxili qoşunların iştirakını görürük, müxtəlif dövlət orqanlarının iştirakını görürük. Yəni bu ondan xəbər verir ki, məşqlər hazırlıq bütün bu vaxtı gedirmiş və biz sual edəndə ki, prezident İlham Əliyev haradadır? O nəyə görə seçici təşviqatında, seçki təşviqatında iştirak etmir? Nəyə görə o çıxışlar etmir? Nəyə görə televiziyada görünmür? Və bu gün artıq başa düşmək olar ki, sən demə bütün bu vaxtı prezident İlham Əliyev ola bilsin ki, inoqurasiya mərasimini hazırlaşırmış. Yəni bu baxımdan ümumiyyətlə bu qədər tələsik keçirməyə ehtiyac nə idi? Vətəndaşların iştirakı olmadan, xarici müşahidəçilərin iştirakı olmadan sizcə bunu belə tələsik keçirməyə səbəb nə idi Cəmil bəy? Mən hesab eləyirəm, hətta olarlıq olsaydı, bunlar o tac qoyma mərasimini elə dünənləri Konstitusiya Məhkəməsində keçirərdilər. Çünki bir tərəfdən biraz sevincək olmuşdular ki, bu saxta seçkilərin tac qoyma mərasimini keçirdirlər. İkinci deyirsiniz ki, qabaq Respublika sarayında olurdu bu mərasim. İlham Əliyev bu prezidentliyi o qədər urvatdan salıb ki, bunun son seçkiləri ilə bağlı tac qoyma mərasimləri Respublika sarayında olmur. Milli Məclisdə xalq təcrid olunur. Və onun deputat mandatı verdiyi adamların əhatəsində olur. Kənar adamlar ora nə dəvət olunmur, nə buraxılmır və xaricilər də ona görə dəvət olunmurlar ki, ATƏT-in Demokratik Təsisatlar və İnsan Hüquqları Bürosunun, Avropa Şurasının verdiyi bu cür rəydən sonra bunların necə deyərlər, üzü yoxdur bir dənə xarici qonaq çağırmağa. Birinci ehtiyat edirlər ki, bu qonaqlar gəlməzlər. Çünki siz gördünüz Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin deməli seçkilərlə bağlı mesajın gördünüz. Birinci cümlə belə keçirdi ki, Dövlət Departamenti ATƏT-in Demokratik Təsisatlar və İnsan Hüquqları Bürosunun rəyin qəbul edir və hesab eləyir ki, bu rəy Azərbaycan seçkilərində baş vermiş deməli o pozuntuları aydın əks etdirir. Yəni digər ölkələrində münasibətləri belədir. Yəni o təbriklərdə ki getməlidir prezident seçilməsi münasibəti ilə indi özünə hörmət eləyən ölkələr çalışırlar ki elə bir kağız göndərsinlər ki mətin göndərsinlər ki, orada təbrik ifadəsi olmasın. Seçkilərlə bağlı təbrik ifadəsi olmasın. Orada getsin ki, hə, siz faktiki olaraq prezidentsiniz və sizin prezidentliyiniz dövründə biz bir sıra istiqamətlərdə əməkdaşlıq edəcəyik Azərbaycanla. Bu tac qoyma mərasimi də ki, siz bunu inoqurasiya kimi deyirsiniz,
Bu, yəni elə seçkilərin, 11 aprel seçkilərinin elə belə tac qoyma mərasimi də olar. Çünki orada seçki adına bir şey baş verməmişdir. Sizcə xalqın öz hakimiyyətini formalaşdırmaq hüququ mənimsənilmişdir. Azərbaycan Konstitusiyasının 6-cı maddəsinə görə Azərbaycanda ən ağır cinayət xalqın seçki hüququnun, öz hakimiyyətini formalaşdırmaq hüququnun onun əlindən alınmasıdır. Əgər siz bunun təsdiqin, beynəlxalq təsdiqin istəyirsiniz, buyurun, Dövlət Departamentinin illik hesabatlarının birində göstərilir ki, faktiki olaraq Azərbaycan xalqı seçki yolu ilə öz hakimiyyətini dəyişdirmək hüququndan məhrum edilibdir. Bu nədir? Bu o deməkdir ki, Azərbaycan xalqı Konstitusiyanın birinci maddəsinə görə öz səsi ilə öz hakimiyyətini formalaşdırmaq hüququndan uzaqlaşdırılır və bu prosedur xalqdan keçib Mərkəzi Seçki Komissiyasına və Cənab Əliyev də mandatı xalqdan yox, Mərkəzi Seçki Komissiyasından alıb və onun tələm-tələsik heç bir beynəlxalq qonaq olmadan, hətta Bakıda akreditasiya olunmuş xarici diplomatların iştirakı belə olmadan bu formada gülməli, yəni seçki məsxərəsinin, seçki məsxəkəsinin davamı kimi elə bil ki, o yekun məsxəkə hissəsi bu günləri baş verdi və deməli bu Milli Məclisdə bu proseduru başa çatdırdılar. Nə əvvəlcədən belə deyək ki, elan olunmuşdu, nə vətəndaşların iştirakı var idi, seçicilər iştirak etmirdi, xarici diplomatlar iştirak etmirdi, qonaqlar iştirak etmirdi. Yəni bu həqiqətən də maraqlıdır və bilmirəm, ola bilsin ki, ağla ilk gələn səbəblərdən biri həm də eyni zamanda mümkün etirazların olması ola bilər. Yəni seçkilərin nəticələrindən dərhal elan olma təsdiqlənməsindən sonra mənə maraqlıdır ki, prezidentin inaqurasiyasında etdiyi çıxışda o öz müxalifətinə dair danışarkən xoşa gəlməz ifadələrdən istifadə etdi. Mən xatırlayıram ki, hətta əvvəlki inaqurasiya mərasimlərində, məsələn, ilk inaqurasiyasında İlham Əliyev and içərkən deyirdi ki, mən hər bir Azərbaycan vətəndaşının prezidenti olacağam. Bugünkü çıxışında isə o öz siyasi rəqiblərini satqın, xain adlandırdı. Hətta dedi ki, onların yeri zibilxanadır. Mən istəyirəm ki, biz bir yerdə bu hissədən çıxışın bu hissəni bir yerdə dinləyək. Onların Azərbaycanın siyasi səhnəsində yeri yoxdur. Onların yerini Azərbaycan xalqı çoxdan müəyyən edib. Bu da tarixin zibilxanasıdır. Və xarici qrant, iyanə hesabına fəaliyyət göstərən, öz dövlətinə qarşı çıxış edən, bir çox hallarda milli satqınlıq nümayiş etdirən ünsürlərə Azərbaycan xalqı bir də öz yerini göstərdi. Seçkilərdən əvvəl və seçkilərdən sonra onların təşkil etdikləri yığıncaqlar bir də onu göstərir ki, Azərbaycan xalqı heç vaxt imkan verməz ki, xaricdən idarə olunan qruplaşma Azərbaycanda hansısa mövqeyə sahib olsun. Biz çox maraqlıdır. Yəni biz hansı sözlərin işlədilməsinə şahid olduq? Öz siyasi rəqiblərinə dair, müxalifətə dair, tənqidçilərə dair satqın dedi, xain dedi, anti-milli ünsürlər dedi. İddia edir ki, onlar dövlətə qarşı mübarizə aparırlar. Ramiz müəllim, mənim sualım sizədir. Siz xarici ölkələrdə inaqurasiyaların müşahidə edirsiniz. Yəni siz belə bir təcrübə xatırlayırsınızmı ki, inaqurasiya mərasimində artıq prezident seçilmiş bir şəxs öz rəqiblərini, öz tənqidçilərini belə aşağılasın? Deməli, Amerikadan danışacağım, bir də Fransiyadan. Deməli, xüsusən son seçkilərdən, son inaqurasiyadan. Çünki son inaqurasiyada isti-isti olar, çoxları bu yad edə bilər. Deməli, burada olan Trump ilə Hillary Clinton'ın debatları yada salın.
Nələr təkid edirdilər bir-biri haqqında. Debatlarda da, onlar da, onların ətrafı da, yaxın ətrafı da. Ki seçki qutardı, ondan sonra siz gördünüz nə oldu. Necə bir-biri, bu mədəniyyətdir. Bu həqiqətən mədəniyyətdir. Hər dəfə inaqurasiya yanvarın 20-sindədir. Saat 12-də keçmiş prezident təhvil verir yeni prezidentə. Amma bilirsiniz, xəcalət çəkirəm də bu belə şeyləri görəndə. Çünki bunu müqayisə eləyəndə başa düşürsən ki, bu niyə görə bu baş verir? İlk növbədə bu mədəniyyətdir. 200 illik mədəniyyətdir. Azərbaycan yaxşı, biz deyək 91-dən bu yana biz müstəqil olmuşuq. 4 dənə prezident görmüşük. İndi mən qoyuram qırağa, saxta prezident necə seçilib, onu qoyuram qırağa. Rəsmən bu adamların adı prezident olub. Mütəllibov, Rəhmətli Əbülfəz Elçibəy, Heydər Əliyev, bir də İlham Əliyev. 4 dənə prezident oldulardı. Baxın görüm, biri 20 ildir Moskvada qaçqın idi, gizlənir. Yeri gəlmişkən Ayaz Mütəllibov da bugün yox idi bugünkü tədbirdə. Bu da yaxşı bir məqamdır. Yəni ki, mən bunu nəyə gətirirəm? Deyilə onu demək istədim. Yəni 20 ildir orada gizlənirdi. Sonra axır ki, bunu gətiriblər bura. Belini qırıblar. Rəhmətli Elçibəy Türkiyədə niyə dünyanı dəyişdirməli idi? Niyə görə Azərbaycanda olmamalı idi? Onlar rəhmətə gedəndən sonra onun ailəsinə biraz səlahət veriblər ki, keçmiş ailə. Yəni ki, o sağ olanda bunu eləmirdilər. Mütəllibov sağ olanda bunu eləmirdilər. Sonra da ayrı seçkili. Görək ki, Heydər Əliyevlə bunların arasında nəfər. Yəni ki, bu ayrı seçkiləri biz görəndə bu adət ənənədir olmalıdır. Və bunlarda isə bu adət ənənə 200 ildir. Mən özüm sonuncu gördünüz necə Hillary Clintonla Donald Trump bir yerdə ailəvi necə bir yanda dayanıblar. Bax necə Barack Obama Donald Trumpla çay içiblər axirdə. Bu adət ənənə 200 ildir. Seçilmiş gəlir köhnə prezidentin evinə, oradan bir maşınla gəlirlər konqresə. Onlar sonra təlim yəni ki təhvil edirlər vəzifəni. Ondan sonra o biri vertolyotla uçur və salam. Biz də bunu 200 ildir bu. Başa düşürsünüz? Və hamı bir millət kimi yığışır. Bir millət bir olur. Biz parçalanmış milləti, onsuz da parçalanmış olmuşuq. Amerikada bu günləri çoxlu ofislərə getsə, siz görərsiniz şəkilləri. George Bush ata, bala, Barack Obama, Clinton, bir də Jimmy Carter. Millət görsün ki, bizim keçmiş prezidentlərimiz sağdır. Başa düşürsünüz, belə məsələlər bu adət ənənədir, bu mədəniyyətdir. Bizdə bu mədəniyyət yoxdur, sıfıra bərabərdir. Və bu günləri bu tədbir ki biz görürük orada olur, o nə bayramdır, onlar özləri üçün. Yəni ki, Azərbaycan qaldı öz tərəfə, xalq qaldı öz tərəfə, uzağa nəyə gedirik? Məmməd Əmin, bizim Azərbaycanın banisi. Bayraq onun, üç rəngli bayraq onun adı ilə də bağlıdır. Qim onunla bağlı. Bu rəmzdir də, Azərbaycanın rəmzləridir. Siz o Azərbaycanın rəmzinin sahibini nə görə qoydunuz? Bugün onun nə bir adı var, nə hörməti. Sonra da biz deyirik, bu bizim Vaşinqtonumuzdur da, sayın ki, bu bizim Thomas Jefferson ya George Vaşinqtonumuzdur, Azərbaycanın. Bizim onlara ona olan münasibətimiz, bizim deyəndə ki, indiki iqtidarın münasibəti. Bütün küçələrə bir baxın, bütün qovum əqrəbələr onların adı. Ona görə bu olmayan yerdə, Sevinç xanım, nə isə gözləmək, yenə buna təəccüb olmaq, bu ölbət gülməli çıxır da. Bu həqiqətən belədir, belə də olacaq. Və sabahları məsəl üçün nə isə gözləyirsiniz ki, dəyişiklik olsun, olmayacaq. Bilməmək olmaz. Bəli, çox sağ olun Ramiz müəllim. Cəmil müəllim, bax Ramiz müəllim də qeyd elədi, yaxşı məqamlara toxundu ki, xarici ölkələrdə inoqurasiya bir bayramdır. Vətəndaşların bayramıdır, ölkənin bayramıdır, demokratiyanın bayramıdır. Bir birlikdir, cəmiyyətin birliyidir, bütün partiyaların bir yerə gəldiyi və yeri gəlmiş ki, bütün siyasi partiyalar, məsələn, xarici ölkələrdə inoqurasiyalarda biz görürük, onlar iştirak edirlər. Və belə də olmalıdır, söhbət dövlətçilikdən gedir. Amma bugün isə çox kiçik bir çevrədə mən biz bu tədbirin baş tutmasının şahidi olduq və bu tədbirdə nə siz iştirak edirdiniz? İndi bizə qulaq asanlar bəlkə də buna gülürlər. Yəni o dərəcədə inanılmaz gəlir ki, bizdə hardasa prezidentin inoqurasiyasında bəli Milli Şura sədri, siyasi müxalifət liderləri iştirak edə bilər. Keçmiş prezidentlər iştirak edə bilər. Müxalifət tənqidçilər iştirak edə bilər. Lakin bunların heç birisi baş vermir və biz prezidentin əksinə öz tənqidçilərinə hücuma keçməsi, hətta öz inoqurasiya mərasimində alçaldıcı sözlər deməsinə şahid olmaqdayıq. Əslində isə demokratiyada biz görürük ki, ümumiyyətlə bu cür inoqurasiya çıxışları cəmiyyəti birləşdirmək məqsədi güdür.
Yəni səsini qazanmadığı adamları da öz birləşdirmək və onların da prezidenti olduğuna inandırmaq məqsədi güdür. Bu baxımdan cəmiyyətin parçalanması baxımından, əgər 86% səslə qələbə qazanıbsa İlham Əliyev, yəni yerdə qalan 14% nəyə görə onu belə deyək narahat etməlidir ki? Sizcə bax bu gün həm sizin ünvanınıza, həm tənqidçilərin ünvanına deyilən bu aşağılayıcı ifadələr nədən xəbər verir və növbəti 7 il ərzində hansı siyasətin aparılmasının indikatorudur? Bilirsiniz, o siz deyirsiniz ki, seçki devrində bu tənqid, münaqişə ola bilər. Taz qoymada, inaqurasiyada bu gərək bütün xalqın prezidenti kimi yüksək milli və mənəvi dəyərlərə uyğun bir çıxış eləsin. Əvvəla o dəyərlər İlham Əliyevdə yoxdur. Bunun birinci səbəbi onunla bağlıdır. İkinci səbəbi onunla bağlıdır ki, deməli, adam xalqdan mandat alıb ki, xalqın içərisində, xalqın iştirakı ilə inaqurasiya keçirilsin. Burada o Ramiz bəy də biraz əvvəl o Amerika inaqurasiyasının ümumxalq məzmunundan ki danışdı. Çünki orada normal seçki var. Orada ölkənin prezidenti xalqın rəyi ilə, səsi ilə, iradəsi ilə seçilir. Burada belə bir şey yoxdur və bunu mən Cəmil Həsənli demirəm, bunu Avropa məkanında seçki müşahidəsinə yeganə rəsmi mandatı olan ATƏT-in Varşava bürosu deyir və həmin rəylərdən göründü ki, xalq seçki prosesində iştirak etməyib, xalqın öz iradəsini ifadə etməkdən ötürü azad seçki mühiti olmayıb və o olmayan yerdə əlbəttə belə inaqurasiyada olmalıdır. O ki, qaldı İlham Əliyevin çıxışında istifadə etdiyi, yəni o leksikondakı sözlərə bilirsən, o vaxtı ilə Ənuşirəvan ilə bayquşların söhbəti var idi və orada bir ifadə keçir ki, nə qədər ki Ənuşirəvan padişahdır, xaraba kəndlərin sayı çox olacaq. İlham Əliyev çox gözəl bilir ölkəni necə zibilliyə çevirirdi. Və bu Azərbaycan xalqı İlham Əliyevin devrində elə zibillikdə yaşayır və bu zibillikdə yaşamaqda da davam edir. Və nə qədər ki İlham Əliyev kimi bir adam ölkənin başında dayanır, bu ölkə elə küllük olacaq, zibilxanı olacaq. Ona görə də onun o sözünə təəccüblənmək lazım deyil. Amma məsələnin bir ayrı tərəfi var. Bilirsən, bu adam heç vaxt öz məsuliyyətini dərk eləmir və özünün, ailəsinin, onun rəhbərliyi altında, ətrafında olan adamların nələr etdiyinin, bu ölkənin başına nələri gətirdiyinin fərqinə varmır. Bu elə danışır ki, elə bil ki, Azərbaycan ordusu bunun ölkəyə rəhbərlik elədiyi 15 il ərzində Dağlıq Qarabağı və onun ətrafında olan rayonları düşməndən təmizləyib, gedib dayanıb Ermənistanın sərhəddində və bugün sabah İrəvana lağım atacaq. Bu, belə pafosla danışır. Məsələn, bu hesabat verməlidir ki, nə üçün bu müddət ərzində mən bir 5 dənə kənd azad edə bilməmişəm. Bunun səbəbini izah eləməlidir. Bu, elə danışır ki, elə bil ki, bir 2-3 ay bundan qabaq Beynəlxalq Jurnalist Qrupunun açdığı o Londonun 4 offshore hesabında yerləşən 3 milyard vəsaiti bunlar yox, müxalifət aparıb orada yerləşdiribdi. Əyri yollarla, natəmiz yollarla aparıb orada yerləşdirirdi. Sanki bunun Ali Baş Komandan olduğu ölkədə Müdafiə Nazirliyi, Müdafiə Sənayesi Nazirliyi, Fövqəladə Hallar Nazirliyi, Keçmiş Milli Təhlükəsizlik Nazirliyi bunun rəhbərliyi altında olurlar.
büdcə talançılığı ilə məşğul olmayıb və bu vəsaitləri deməli göndərən nazirliklər İlham Əliyevə yox müxalifətdən kiməsə tabi olubdur. Bu özünü elə aparır ki, elə bil ki, müxalifətdən kimsə Dubayda yetkinlik yaşına çatmayan uşağına 10 milyon dollarla vəsaiti hansısa bir müxalifət lideri alıbdır. Bu özün elə aparır ki, elə bil ki, Panama offshore-larından tutmuş Virgin offshore-larına qədər dünyaya səpələnmiş bu ölkədən çıxarılan natəmiz yollarla çıxarılıb offshore-larda yerləşdirilən vəsaitlər bunun ailə üzvlərinə, bunun nazirlərinə, bunun ətrafında olan adamlara deyil, müxalifət liderlərinə məxsusdur. Bilirsən, bunun hakimiyyəti dövründə Azərbaycanda şəbəkələşmiş iqtisadiyyat əvəzinə şəbəkələşmiş korrupsiya yarandı və korrupsiya o qədər inkişaf etdi ki, hətta bu seçki korrupsiyasına da qurşandı. Ona görə də baxırsam bunun danışıqlarına, ölkənin iqtisadiyyatı bərbad vəziyyətdə. 2 il bundan qabaqla müqayisədən ölkənin ümumi daxili məhsulu 2 dəfə aşağı düşüb, əhalinin gəlirləri 2 dəfə aşağı düşüb, qiymətlər od tutub yanır və kənd təsərrüfatı məhz bunun devrində gəlirsiz sahəyə çevrilib, ölkənin bütün gəlirli sahələrin öz ailə üzvlərinə veribdir, öz yaxın adamlarına veribdir və hələ bir fərqinə varmır ki, sən əgər 5-6 kriminal adamı ətrafına yığıb bu ölkəni talayırsansa, müstəqillikdən ölkənin müstəqil sökmək məqamı kimi istifadə edirsənsə, bunun nəyi devlətdir? Çox sağ olun, minnətdarım Cəmil müəllim. Mən yenə inaqurasiya mərasiminə qayıtmaq istəyirəm. Ona görə ki, dediyimiz kimi inaqurasiya mərasimi hər bir dövlətin həyatında mühüm bir hadisədir. Hadisə olmalıdır və əgər ölkədə demokratiya varsa, demokratik seçkilər varsa, əlbəttə ki, inaqurasiya da məhz bu tədbirin kulminasiya nöqtəsi hesab olunur. Ramiz müəllim, mənim sualım sizədir. Siz bayaq Amerika təcrübəsindən danışdınız. Siz Fransa'dan adını çəkdiniz ki, biz bu il Fransa seçkilərindən sonra... Bəli, Fransa seçkilərindən sonra biz maraqlı təcrübəni müşahidə etdik ki, Fransa prezidenti, yəni artıq parçala ya 50%-dən aşağı da olsa, amma hər halda 35-40% olan o seçicilərin səsini öz kabinetinə dəvət elədi. Öz hökumətinə dəvət etdi və onun hökumətində müxalif qüvvələr yer aldı. Hətta əvvəlki administrasiyasının bir üzvü də qaldı. Qadınlar təmsil olundu yarbayarı. Yəni bu əlbəttə ki, cəmiyyəti birləşdirmək üçün atılan açıq aydın tədbirdə. Bugün siz Azərbaycanda inaqurasiyanı izləyəndə beyninizdə hansı fikirlər keçdi? Yəni əlini Qurana basanda prezidentin sizcə bu cür cəmiyyəti birləşdirmək cəhdini görə ehtimal edirsinizmi? Yoxsa bu hökumətdən yeni formalaşdırılacaq hökumətdən sizin gözləntiniz nədir və bu hökumət nə dərəcədə təmsilçi olacaq? Ümumiyyətlə təmsilçilik sizcə bu administrasiyanın nəzərində nə deməkdir? Buyurun. Siz özümüzü aldatmayaq. Bilirsiniz, prezidentimiz kitab oxumayan prezidentdir. Mən istəmirəm, mən istəyirəm mədəni sözlər işlərində, yəni ki, ona bənzəməyək. Biz onu tənqid edəndə onun səviyyəsinə enməyək. Amma yenə də, mən bu adamı şəxsən tanıyıram. 5 il Migomoya gedib, Migomoya o bir dəfə də dərsə getməyib. O diplomu alıb. Tapşıran, necə bizdə deyirlər də, mən bunu şəxsən bilirəm. Kitab oxumayan adam, playboy olub. Yiyib içməkdən məşğul olub kabinə. Biz bunu bilirik. Mən üzr istəyirəm, mən istəmirəm biz bu ifadələri işlədək. Yaxşı, yaxşı, mən demirəm, görürsünüz, mən bir dəyə söz demədim. Siz işlədik, gözünüzdə işlədirsiniz. Yox, bilirsiniz, mən nəyə deyirəm? Yəni ki, insan təhsili olmayan, kitab oxumayan adam, biz ondan mədəniyyət gözləyirik də, yəni ki, danışanda, öz müxalifətçilərdən danışanda, apponentlərdən danışanda, biz nahaq bunu ondan gözləyirik. Biz ondan mədəniyyət gözləyirik, siyasi mədəniyyət. Azərbaycanda məsəl üçün bir də siyasi mədəniyyət, adət ənənə olsun bütün sahələrdə. Biz
Naxı bunu ondan gözləyirik? Bu onda ola bilməz, a priori ola bilməz. Çünki bu adam təhsil almayan insandır, kitab oxumayan bir insan. Bu bir. Amma Ramiz, Gimo siz özünüz də dediniz, Əsrin ən nüfuzlu təhsil ocağıydı. Yəni bunu belə demək də yox, insanın atası politbüronun üzvü olanda, politbüronun üzvü olanda ora o bəli. O başqa məsələdir. Biri var ki, adam gedib orada oxuyub, çıxıb, diplomu alıb. Yəni ki, siz bunu özünüzü niyə aldadırıq? Ali yəni, təhsilli mən, da Ramiz müəllim. Ali təhsilli. Ali təhsilli deyə alında bir diplomu var. Bitirmiş, bəli. Yox, elədir, amma o təhsil Miqmoda bu Miqmoda oxuya bilmədi axı. Bunu keçirdilər Kiyev beynəlxalq münasibətlər. Mən dəqiq bilirəm. Dəmir bəy, onun Miqmonun diplomu var, mən bunu dəqiq bilirəm. Söhbət var başqa şey, mən bunu istəmirəm. Sonra dəqiqdi gəldi, sonra qayıtdı gəldi. Söhbət nədən ki, söhbət ondan gedir ki, sizin sualınız odur ki, bu niyə görə belə hərəkətlər edilir? Bayaqları Cəmil bəy bunu yaxşı xırdaladı. Yəni ki, bunda bu mənəviyyət yoxdur, bu mədəniyyət yoxdur. Bu bunu anlamır. Anlasaydı heç olmaz. Onun ətrafında da olanlar kimlərdir? Siz deyirsiniz kabinet dəyişəcək ya yox. Atası vəsiyyət eləmişdi. Heç kimə dəymirsən, heç kimi dəyişdirmirsən. Sən krallıq eləyirsən. Bunlar işi aparırlar. Hamısı da ətrafda qalanlardır. İndi hələ ki sağ olanlar kim qalacaq? Onlar axıra qədər də oturacaqlar. Yəni ki, qəbristanlığa gedənlərin əvəzinə kimisə qoyacaq. Yəni ki, 25, 35, 40 yaşında orada oturacaqsa, hamı bunu gözləmək lazım deyil. Çünki bu Saakaşvili deyil. Bu Saakaşvili deyil. Onun direksiyonu başqa direksiyondur Azərbaycanın. Onun görə bunlar Azərbaycanı döndəriblər Cəmil bəy necə bunu xırdaladı incəliyinə. Həmin bu elə məmləkətə. Və bu günləri o kef edir. Nə istəyirlər? Bu məmləkət onları bir ailəyə qulluq eləyir. Xalq qaldı bir tərəfdə. Onun görə bu günləri millətimiz parçalanıb. Siz bundan nə isə gözləyirsinizsə, gəlin bir-birimizi aldatmayaq. Mən bilirsiniz nədən qorxuram? Qabaqda pis günlərimiz var. Çünki SSR ki dağılıb, böyük ölkə olub, düzdür. Azərbaycan bu yolu gedəcək. Putinin başına vəziyyət dəyişəndən sonra. Biz bunu gedəcəyik. Və biz ondan sonra baxın, görün, artıq 25 il bunlar hakimiyyətdədir, yeni nəsil yetişir. Çoxları da o təhsil almayıb. SSR-i vaxtında biz aldığımız kimi. Bunlar nə Məmməd Əmin tanıyırlar, nə bayraq tanıyırlar, nə rəmzlərimizə hörmətlə yanaşırlar. Hətta Azərbaycan dilində bunlar mükəmməl öz fikirlərini izah edə bilmirlər. Ya Milli Məclisdə oturanları da hamısı həcidirlər. Güya ki, mən xəcalət çəkirəm. Biri mənə heç kim hacı da deməsin. Çünki özüm də getmişəm ora. Amma indi utanıram deyim ona. Çünki mən baxıram Milli Məclisin yarısı, güya ki, bunlar dini də ayaq altına qoyublar. Qurana and içirlər, yalan. İlham Əliyevin bütün sözləri yalandır. Nəfəsi də yalandır. Onun ətrafında olanların da. Ondan sonra siz nəyi gözləyirsiniz? Müxalifətlə oturub duracaq, yəni ki, cəmiyyətimiz parçalanmayacaq. Biz bu günləri hamımız düşmanıq. Bir məsələ deyəm, bu günləri axırıncı sözüm bilirsiniz nədir? Dərd. Hamımızın dərdi Qarabağdır, düzdür. Erməni cəmiyyəti Qarabağ dərd nə görə? Birdir. Biz yox. Biz bir olmuşuq 90-cı ildə Topxana məsələsi. O vaxtı. Bu günləri biz bir deyil. Bunlar bu günləri Qarabağı spekulyasiya kimi istifadə edirlər. Burada da parçalayıblar. Bunlar istifadə edirlər. Ermənilərdə belə deyil. Ondan sonra bu bizim ən bir nömrəli məsələmizdə biz parçalanmışıqsa, biz harada birləşə bilərik? İnaqurasiyada. Çox sağ olun, Ramiz bəy. Mən çox ehtiyac edirəm. Ramiz bəy, mən bir-iki əlavə eləyim ki, ərazisi işğal olunan ölkənin hakimiyyəti korrupsiya qurşanıbsa, müharibə vəziyyətində olan bir ölkə üçün bundan böyük vətənə xəyanət faktı ola bilməz. Və o dəyişikliklərlə bağlı Sevinç xanım ki, kim dəyişəcək, kim qalacaq bilirsiniz, İlham Əliyev prezident olandan sonra kiminsə dəyişməsinin, kiminsə onun yerinə gəlməsinin heç bir nəticəsi ola bilməz. Çünki biz o dəyişiklikləri gördük. O kreativ gənclərdən biri teatrın qabağında girib, dayanıb, Xədicə İsmaili teatra buraxmadı. Yəni, bu dəyişiklik, bu sistem daxilində bundan uzağa gedə bilməz. Çünki burada hər hansı bir demokratiyaya dayanan idarəçilik prinsipi yoxdur. Milli mənəvi dəyərlərə dayanan idarəçilik
prinsipi yoxdur. Xalqın iradəsinə, xalqın səsinə dayanan, xalqın qarşısında hesabatlılıq xarakteri daşıyan bir hakimiyyət yoxdur. Ona görə də biz bu dəyişikliklər individual, fərdi xarakteri daşıyır. Məsələn, Məmməd gedəcək, Vəli gələcək. Amma nəticə etibarilə heç nə dəyişməyəcək. Bir korrupsiyoneri başqa bir korrupsiyoneri əvəz edəcək. Çünki bu şəbəkənin başında İlham Əliyev özü dayanır. O özü dəyişməyincə, indiki sistemin daxilində, indiki hakimiyyətin daxilində heç nə dəyişməyəcək.